Salam, salamlayıram hər birinizi. Mən bu gün kokosu asanlıqla qırmağa çalışacağam və bunu sizə göstərməyə çalışacağam. Kokos necə qırılır, onun içindən necə boşaldılır, bütün detallı şəkildə ə, tamamilə aydın bir video çəkmək istədim sizə. Kokosun üzərində 3 dənə deşik var, bilirsiz, yəni 3 hissə var. Bunun ikisi sərtdir, biri yumşaqdır. Mən ikinci cəhtdə tapdım yumşağı. Yəni sərt bıçağı batıranda görəcəksiniz ki, getmir, amma yumşaq hissədən bıçaq rahatlıqla keçir. Bıçaqla deşirik. Və xotda ucumuz, ucu biraz uzun olan bir bıçaq olsa daha yaxşı olar ki, bunun içərisində kokos hissəsini də rahatlıqla deşsin. Kiməs bu onun suyunu rahatlıqla boşalda bilər. Yoxsa suyunu boşaltmadan biz bunu kəssək, qırsaq, içinin suyu da dağılacaq, amma həyf də o su. Yəni minerallı, faydalı sudu görürsüz. Mən artıq onun içini deşiyini deşdim və suyu rahatlıqla bir stakana süzürəm o suyumu mən bu suyu saxlayacam. İstəyirsiniz için, istəyirsiniz saçınızı çəkin, istəyirsiniz dildinizə çəkin. Amma allergiyanız olsa bir balaca qaşınma, yandırma verə bilər. Daha yaxşı olardı ki, bir azcə adi bir su ilə qarışdırıb seyrəltib istifadə edəsiniz. Çox faydalı bir sudur, minerallı bir sudur, kokosun içindəki yağı da özündə birləşdirən bir sudur. Yəni bu suyun özü də yağlıdır. Mən bunu istifadə etdim və gördüm. Deməli, çıxartmağa çalışıram. E, suyunu tam çıxartdım. Bir kokosdan görürsüz, bir stakanın e, tən yarısından, <laughs> tən yarısından biraz aşağı hissədən, bir barmaq e, aşağı hissədən bir su çıxdı. Artıq başlayaq burada kokosla imtahanıma. E, yəni ki, onu bir baltayla, mətbəx baltası ilə kəsməyə çalışıram, qırmağa çalışıram. bıçaqlar da qoymuşam yanıma. Yəni kimin evdə nəyi varsa mətbəx baltası ola bilər, bıçaq ola bilər və bunun üstündən qoparddığım bu ə, onun tüklərini deyim də, ə, yunlarını, tüklərini də atmırıq bitkilər üçün çox gözəl, əvəz olunmaz bir gübrədir. Mütləq onu da bitkilərinizin torpağına qarışdırın. Deməli, ə, kakosu əlimizdə tutub, bunu düzdür, sərt bir yerə çırpıb qıra da bilərik. Onda isə neçə gəldi qırılacaq, bir neçə yerə bölünəcək deyə mənə bunun qabı da lazımdır. Yəni qabını da istifadə eləmək istəyirəm. Təbii bir qabdır da. Yəni hər şey üçün istifadə edə bilərsiz. Hətta bitki belə əkə bilərsiniz. O zaman eninə qırın ki, altındakı deşi sizin üçün istifadə olunsun, yoxsa onu deşməyin özü də çətindir. Ən rahatı mən deyim ki, baltayla və çəkicilə olan qırmalğa çalışdığım nəticədə yaxşı nəticə aldım həm baltayla, həm bıçaqla bütün kəsici alətləri yanıma yığmışam. Hansından yaxşı nəticə alacağam deyə. Hətta elə arada düşündüm ki, qırılmayacaq, o qədər sərtdir ki. Həddindən artıq həqiqətən də sərtdir. Həddindən artıq hətta qırmağa çalışanda Həqiqətən də çətin bir prosesdir. Hətta bunu qıranda ehtiyatlı olun çünki üstündən qopan hissəciklər, balaca onun öz zibirləri də, qabığıları belə gözünüzə düşə bilər. Məndə bir neçə dəfə oldu bu. Biraz ehtiyatlı olmaq lazımdır. Biraz üzdən, gözdən kənara vuranda da gözlərinizi biraz yumulu saxlamağa və yaxud yummağa çalışın. Yəni gözlərinizi qoruyun, uzun sözün qısası. Və mən bu kokosu 20 dəqiqə yarım saat arasında qırdım. 20-25 dəqiqəyə və bəlkə maksimum yarım saat, yəni 20 dəqiqədən çox, yarım saatdan az bir müddətə qırdım. Budur. Artıq çartatdım kakosu. Artıq istədimə çatmışam, amma burada da aralıb onu qırmaq həqiqətən də çox çətindi. Artıq qırmağım. Çavuşum hazırdır. Kakosumu qırdım. Ə, və görürsüz içini ağ appaq, tər təmiz kokos var içində və çox dadlı idi. Çox dadlıdı da, həqiqətən. Və bunu bıçaqla görürsüz kənarından ə, bıçağı nazik uçlu bir bıçaq salıb bir balaca güc eliyib, düzdür demirəm, rahat qopur, qəti yəni rahat kəsilmir, rahat qopmur və qopanda da qabığı üstündə qalır. Görürsüz şabalıd kimi bir növ qabığı üstündədir və bıçaqla da rahat ə, soya bilərsiz. Mən maksimum nazik soymağa çalışdım ki, kakosları sıraf etməyim. Çünki mənə bunun yağı lazımdır. Və özünü də rahatlıqla istifadə edə bilərsiz. Ya da ki, kakosu, yəni belə hissə-hissə soy çıxartmaq, ə, qabını da salamat saxlamaq istədiyimə görə ə, içində görürsüz bir növ qarpız kimi deyim, pendir kimi dilimləyirəm və Bıçaqla altından və üstündən bir balaca bıçağı içinə ilişdirib çıxardıram. Yəni elə də rahat çıxır, amma bir balaca güc tətbiq eləməliyəm. Bıçaqla bir balaca altından qaldırmaq lazımdır. Çünki dedim ki, belə rahatlıqla çıxdı, yox, rahatlıqla çıxmadı. Amma nəhayət istədim elə də etdim. Kokosu rahatca doğradım, içindən çıxartdım. Vaxtımı xeylə maldı. Çünki sərtdir. Ə tamamilə görürsüz qaba qubqurudu qabının içində heç bir yağ, heç bir çirk heçnə qalmayıb istər-istəməz üstünün zərzibili tozu mütləq dəyir ona. Mən axırda üstündən bir dənə təmiz su keçirdəcəm, yəni üstünü yaxalayacağım ki, üstündəki toz torpaq olmasın. Artıq yumuşam, üstündən təmiz su keçirtmişəm, görürsüz. Tər təmizdir. Və mən bunu kofe mokkada, yəni kofe üydən aparatda, kahve üydən aparatda ütüməyə çalışıram, amma mikser yox. Blenderdə də çox gəşəng üydümək olardı. Bir neçə dənə olsa blenderdə də rahat üydə bilərdim. Amma bir də nə idi deyə dedim ki, ki bəlkə blenderdə yaxşı üydə bilmərəm, amma yaxşı da üydürmək olar. İri dənələrini kofe molka, yəni kofe üydürən aparat iri olanda onları rahat üydürmür, rahat doğramır. Ona görə də mən bıçaqla təzədən içindən çıxarıb bir balaca daha xırda-xırda. Çünki sərtdir, çox sərtdir həqiqətən. Yəni necə deyim, bir alma kimi yoxda, yəni necə deyim, bir ona uyğun bir meyvə tapa bilmədim amma həqiqətən də sərtdir. Yəni rahatlıqla doğranan bir şey deyil. Doğranır düzdür bıçaqla. Görürsüz əlimdə doğrayıram amma yəni üyütməyə başlayan kimi ülsün püresə çıxsın elə bir şey deyil. Yəni sərtdir. Ona görə bıçaqla bir neçə İsə təzədən bölürəm, nazik naziq edirəm ki, kofe üydən aparatımı rahatlıqla, çünki onun bıçağı da balaca. Dövlünüz bilirsiniz, istifadə edənlər bilir, bıçaqlar da balaca olur. Amma blenderin bıçağı daha yaxşıdır buna görə. Artıq bununla başladım deyə 2 dənə də həm blender atım və belə bir uzumuzadı bir iş görmədim. Görürsüz üydülüb, rahat da üydülüb, e, ancaq ki, içində yenə iri bir iki dənələri var. Ona görə üydülən hissəni rahat qaşıqla əlindən də bilmək olur. Üydülən hissəni mən rahat qaşıqla götürürəm. İçinin iri dənələrini isə yenidən üyləcəm. Biraz daha üytməyə çalışıram ki, istədimə alım çünki yəndə dedim kimi mən bunu yağını istifadə edəcəm də istiram lap yaxşı üyüdülsün. Hətta torkadan belə, rahatlıqla rəndədən belə keçirdə bilərsiz. Xırda-xırda idi. Mən dedim belə daha rahat olsun. Yəni rəndəliyə də bilərsiz rahatlıqla. Artıq hazırladım. Yaxşıcı üyüdülüb görürsüz. Üyüdülmüşünü mən qabaq ayıracam, amma baxacam yenə də içində iridə nələri varsa, onları qabağa tökməyəcəm. Yaxşıdır görürsünüz də tam üyüdülüb, tam rahatlıq. Am artıq burda bir e, balaca balaca noxud boyda bir irilər də qalıb. Onları yenə də saxlayacam e, kofe ödən aparatının içində yenə də üzərinə əlavə edib büyüdəcəm. Am amma demə olar ki, çox hissəsi, bir 90% ödülib, bir az üzərində xırdə bir şeylər qalır. Mən bundan təbii kakos yağı hazırlayacam, amma bunu bu videoda yox, başqa bir video hazırlayacam buna görə videom daha çox uzanmasın istəyirəm. Təbii, orijinal, 100% təbii kakos yağını özünüz necə evdə hazırlayıb yağını çıxarda bilərsiz, çox rahatdır. Bunun ən çətin işi bu prosesdir. Qırmaq, onu təmizləmək və onu üyütmək. Yəni ən belə əziyyətli işi budur. Yağın çıxartmaqsa ən asan və ən zövqlü işidir, çox maraqlı, rahat işidir. Yəni də mən iriləri, hansı ki, kofeydən aparatın gücü çatmır onu üyütməyə, mən onları xırdaxırdə əlimdə doğrayıram ki, nazini-nazini elə belə ki, kartof kimi alma kimi, kartof kimi, yəni rahatlıqla əlinizdə nazini-nazini doğraya e bilərsiniz. Budur artıq mənim ə kakosum, yəni hindistan cevizi tamamilə üyüdülüb hazırdır. İstəyirsiniz bunu yağını çıxartmaq üçün istifadə edə bilərsiniz. İstəyirsiniz bunu belə şirniyyatlarda, nə dəstəsəz, paxlavada istifadə edə bilərsiniz. Yağlı və ya yağsız. Tam olduğu kimi də istifadə edə bilərsiniz. Yağını çıxarıb yağını ayrı, özünü ayrı da istifadə edə bilərsiniz. Yağı haqqında da başqa videoda paylaşacağam. Hələlik bu qədər. Təşəkkür edirəm.